31 avqust 1986. Sərnişin gəmisi Admiral Naximov Qaradənizdə yük gəmisi Pyotr Vasev ilə toqquşub batdı. Qəzada 423 nəfər həyatını itirdi. Dekabr 1991. Salem Express adlı sərnişin gəmisi Qırmızı dənizdə batdı. Gəmidə olan 464 adam həyatını itirdi. Oktyabr 1955. Sovet döyüş gəmisi Zenevarasisk Ukraynanın Sevastopol şəhərində batdı. Gəmidə olan 602 adam həyatını itirdi. İyun 2008 Prince of the Stars adlı sərnişin gəmisi Finlandiya sahillərində tayfına tutuldu və batdı. 800 adam həyatını itirdi. Fevral 1994 Estonya bayraqlı sərnişin gəmisi Finlandiyanın Utu adası sahillərində batdı. 852 adam həyatını itirdi. 22 aprel 1980 Sərnişin gəmisi Don Juan Filippin boğazında batdı. 1000 adam həyatını itirdi. 29 may 1914 RMS Empress of Ireland adlı sərnişin gəmisi Norveçli yük gəmisi SS Storstad ilə Kanada yaxınlarında toqquşdu. Qəzada 1012 adam həyatını itirdi. 3 fevral 2006 Misirli Al-Salam Boccaccio 98 sərnişin gəmisi Qırmızı dənizdə batdı. Qəzada 1026 adam həyatını itirdi. 15 aprel 1917 Olimpik sinfi bir sərnişin gəmisi olan Titanic Iceberg'lə toqquşaraq batdı. Qəzada 1523 nəfər həyatını itirdi. 20 dekabr 1987 Filippində səyahət edən Dolapaz adlı kruiz gəmisi neft tankeri ilə toqquşdu. Qəzada 4386 adam həyatını itirdi.